Çok sağ olun. Herhalde bu regionda esas mesele tehlikesizlik meselesidir. Ve tehlikesizlik meselesi hele de tehlikeli bir vaziyettedir. Ve bütün orada olan ister lojistik meseleleri, ister iktisadi meseleleri, ister diğer meseleleri halli için elbette sülh ve eminamanlık olmalıdır. Ve tehlikesizlik meseleleri belə deyək, təmin olunmalıdır. Bu olmadığı halda nə bu regiona investisiya axını sual işarəsi olur, nə də ki digər projelerin inkişafına əngəllər yaradır. Ona görə də mən düşünürəm ki, 3 üstəgəl 3 formatda məhz təhlükəsizlik məsələləri belə deyək, prioritet məsələsi kimi müzakirə olunacaq. Burada əlbəttə həmi Ermənistan'ın silahlanması ile bağlı meselelerde öz əksini tapacak. Ve ben düşünürüm ki Ermənistan silahlanır, silahlanmır. Bu region için esas Azerbaycan'la Ermənistan arasında sülh mukabilesinin bağlanmasıdır. Ona göre ki sülh mukabilesinin bağlanması bu artık müəyyən bir şekilde tehlikesizlik cəhətdən öhdəçilik götürməkdir. Ve bu öhdəçilik olmadan ve sülh müqabiləsi olmadan hansıtsa yarımçıq belə deyək, hansıtsa məsələlərin ve sualların bunlar heç biri hüquqi cəhətdən heç bir cavabdehlik daşımır. Ona göre de ben düşünürüm ki bu 3 formatta esas meselelerden təhlükəsizlik meselelerle bağlı öhdəçiliklər götürməsidir. Ve böyle olduğu halda düşünürüm ki burada elbette esas ağırlık ve esas itibar meselesi məhz Ermənistan'a düşür. Ve bu mesele de düşünürüm ki iqtisadi meselelerle paralel olarak, çünkü iqtisadi meselelerin bu regionda həlli təhlükəsizlik meselelerin təmin etmeden hayata geçirilebilmez. Bu bakımdan ben düşünürüm ki bu meseleler çok ciddi şekilde burada müzakere olunacak, götür-qoy olunacak. Dövlətlər tərəfi, dövlətlər gerek bunda müəyyən bir öhdəçiliklər götürülsün. Ancaq ki, mən yenə də deyirəm, əlbəttə bunun nətədir, mərkəzində Azərbaycanla Ermənistanla arasında sülh müqaviləsi durur.